Bugün Marinelli'nin Əhl-Beyt cəmiyyətində son zamanlar Fransa mətbuatında Charlie Hebdo jurnalında İslam peyğəmbərinə olunan təhqir və hörmətsizliklə əlaqədar İslam peyğəmbəri və insanlıq mövzusunda tədbir keçirilib. Tədbiri Əhl-Beyt cəmiyyəti həmin cəmiyyətin nəzdində fəaliyyət göstərən Əhl-Beyt Aşıqları Forumu və Zeynəb Qadınlar Cəmiyyəti birgə təşkil edib. Tədbirdə Bakıdan təşrif buyuran qonaqlar Azərbaycan İlahi Nəğmələr qrupunun rəhbəri Seyid Talih də iştirak edib. Məqsədimiz ondan ibarətdir ki, öz peyğəmbərimizi, yəni İslam peyğəmbərinin insaniyyətə olduğu nümunədən bəhs olunsun və eyni zamanda bu tədbirlə biz etirazımızı bildirmək istəyirik. Son olaraq, son günlərdə Fransa mətbuatında, Charles Hebdo jurnalında baş verən peyğəmbərimizə qarşı hörmətsizliyə. Fransada baş vermiş terrorizmlə bağlı biz öz etirazımızı bildirmək istəyirik. Həm terrorizmə, həm də Peyğəmbərə və ilahi rəhbərlərə qarşı olan təhqirlərə görə. Və bu proqramı biz təşkil eləməkdə məqsədimiz bundan ibarətdir ki, Allah Peyğəmbərlərini insanlar daha yaxından tanısınlar və eyni zamanda tanıtdırmış olsunlar. Marinelli'nin Mədəniyyət Evi 2015-ci ilə yeni proqramla başlayır. Mədəniyyət Evinin direktorunun sözlərinə görə planlaşdırılan mədəni tədbirlər arasında nə olsun ki, islahdır, islahdır Yasəmən tamaşası da var. Həmçinin köhnə tamaşalardan Göy Qarda təkrar səhnələşdiriləcək. Mədəni tədbirlər siyasında poeziya gecələri, sərgilər, kino nümayişləri, konsertlər yenə ön sıradadırlar. Yanvar ayına planlaşdırdığımız bir neçə tədbir istilik sisteminin quraşdırılma prosesi yubandı deyə gələn aya keçirdik. Bu ay əsasən teatr tamaşaları göstərilməli idi. Tamaşalarımızı əsasən gənclərə həsr eləmişik. Məktəb şagirdləri üçün cizgi filmlərimiz də var. Gecə seansları da təşkil edəcəyik. Marinelli'nin Mədəniyyət Evi yeni mövsümü yalnız mədəni tədbirlərə həsr etməyib, bundan əlavə infrastruktur layihələrin həyata keçirilməsi də planda var. Mədəniyyət evində art kafe yaradılacaq, istilik sistemi tezliklə istifadəyə veriləcək. Onun dəyəri 90 minlər idi, məbləğ yerli büdcədən ayrılıb. Art kafe də inşa olunacaq, onun üçün yer də ayırmışıq. Marinellilərin sakit bir şəraitdə bir stəkan çay kafe içərək söhbət etməsi üçün də art kafenin olması yaxşıdır. Kafedə royal skripka, saksafon kimi musiqi alətlərinin canlı ifası da planlaşdırılır. Bizim istilik sisteminin montajı da biraz yubandı, amma yaxın günlərdə layihə tamamlanmalıdır. Daxili İşlər Nazirliyinin Mərkəzi Kriminal Polisi Departamentinin 1-ci Baş İdarəsinin əməkdaşları operativ məlumat əsasında apardıqları araşdırmalar nəticəsində 1990-cı il təvəllüdlü Tamarı saxlayıblar. O, narkotik vasitələri alıb saxlayırmış. Tamarı Ortacala avtomobil dayanacağı ərazisində saxlayıblar. Axtarış aparılan zaman Tamarın üzərindən metodor tərkibli 30 narkotik vasitə tapılıb. Tbilisi'nin Ortacala ərazisində bir nəfəri saxladıq. Onun üzərindən ağır çəkidə narkotik vasitə tapıldı. İstintaq külli miqdarda narkotik vasitəni alma saxlama maddəsi ilə davam edir. Daxili İşlər Nazirliyinin Tiflis Baş İdarəsinin Qıldan üzrə nümayəndəliyi əməkdaşları apardıqları operativ araşdırmalar nəticəsində 1992-ci il təvəllüdlü əvvəllər məhbusluq həyatı yaşamış Georgini saxlayıblar. Georgi qeyri-qanuni olaraq odlu silah alıb istifadə edirmiş. Onu hüquq mühafizəçiləri Tiflisdə saxlayıblar. Georginin evində axtarış aparılan zaman K-692 modeli avtomatik odlu silah və Magnum modeli olan tapança tapılıb.
Belişi dava qabı tərtib edir. Tiflisdə bir şəxsi saxladıq. Onun evində arayış aparan zaman odlu silah tapança tapıldı. İstintaq qeyri-qanuni şəkildə odlu silah alma və ondan istifadə etmə maddəsi ilə davam edir.